Sabirabad rayonunda qəza baş verib. Qəza zamanı avtomobil inəyi vuraraq öldürüb. Sürücü isə xəsarət alıb. Neftçala rayon sakini 53 yaşlı Ağa Hüseyin Ələkbərov idarə etdiyi minik maşını ilə hərəkətdə olarkən qəfil yoluna çıxan inək vurub. Qəza nəticəsində ön şüşəsinə çırpılan inək ölüb, sürücü isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Salyan Mərkəzi rayon xəstəxanasına çatdırılan sürücü ilk tibbi yardım aldıqdan sonra travmatologiya şöbəsinə yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Hürü Əliyeva, Təyyar Nəsirli, Vüqar Qalibovlu, Spoys, Sabirabad.